ve alih ve sahbi ve sellem teslimen kesire rabb işrah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefqehu kavlen ve bil tawfik es sede amma ba'd tabii ki bu suala defelerle cevap verilip ister menfe fik derslerimde də, tafsilatli olarak geniş bir necisattık ister diger derslerde fayda babundan ora qaydık Ve bütün bunun üzerinde elave bir tane de cevap veririm. Ve billahi taufiq. Tabi ki o dersleri dinleyen sonra alimlerin görüşü, meselenin e, ihtilafı, ve kavlu racih, hansı görüşün daha racih olmasını telebeler müeyyen görür, emel. Bütün meselelerin üzerinde el cevap, sen bize göre Müslümansın. Sen bize göre Müslümansın. Çünkü sen Müslüman ailəsində dünyaya gəlmisən. Və özün də etiraf edirsən ki, Məhəmməd ümmətindənənsən. Elə deyilmi? Sallallahu əleyhi və səlam. Və özün də özünü müslüman görürsən. Elə deyilmi? Və müslüman cə cəmiyyətinin və müslüman ölkəsinin nümayəndəsən. E bu bizə qalan, bizə görünən tərəflər. Yəni biz ən xəfifini seçirik. Sən siz görümsə Ermansan. Qaldı sənin bu is ismi Rəbbinin yanında sıdq və adil olaraq təsbit etməyin. Dostluğu təsbit etməyin qaldı. Yaxşı, biz nə qətardıq? Bizə görə sən bilmirsən Ermansan. Amma təsəvvür elə ki biz binlərlə sənin cənazəndəyik. Yudurdun səni, kefenlədik, cənazə qıldık. ve cenazede ettiğimiz dualardan da Allah'ım in kana abdike hada muhsinen fezidhu fi ihsani. Allah'ım eğer senin bu kulun ihsan sahibi ise ihsanı daha da artır. Yani sabrını. Amma ya Rabb in kana musian fetecavuz an. Eğer gayri zalik başkasıydısa, ihsan sahibi değilse, emelleri yoksa onda ona ot tohum durma ya Rabb. onu cehennemde yakmaqdan yandırmaqdan imtina elə vaz keç yalvarırıq. Sənə bu duanın hansı tərəfini istəyirdin sənə düşsün. 1-ci tərəfi. Cənazə dualarından biridir. Tamam mı? Biz səni mərmanlar qəbirə salındı, mərman kimi dəfn etdik. Cənazə qıldıq və Allahdan sənin qəbirdə sualların önündə sabit olmağını, sabit qədəm olmağını Allahdan yalvardıq. Dedi ki, Allahum esabbithu fil Ey Allah'ım onu kabirde tespit eyle. Sorular cevap versin. Onu da dua edelim. Tamam. Ve biz çıkıp gittik. Kabir dünyasında ehval budur. Dikkat edelim. İmme halel mu'min ve imme halel fâcir. Kabirde insanlar iki ehvaldadır. Ya mu'min bunlar da derecelerdir. Ən günah batağında batılan mömin ən kamil salih mömin ekmi. Və imma fəcir. Fəcir, günahkar. Günahkara da tamam mı? Başlayır yuxarıdan aşağı doğru getməyə. Ta dindən çıxardana kimi. Bütün hamsını fəcir kəlməsi özündə ehtiva eləyir. İçinə münafıq da girir, kəfir də gedir. Bara ibn Azim bütün hədislərini yığsaq bütün qollarla qabağana çıxır. Və ammə mümin fiyqal. Ləmin şün gəbirdə deyirlər ki: "Mən rabbuk. Rəbbink kimdir? Və mə dinuk? Dinin nədir? Və men illəzi bu'isə fiykum? Aranızə göndərilən o kişidir." Cavabında: "Rəbbim Allah. Dinim İslam, göndərilən o kişi də Allahın elçisi, Məhəmməd sallallahu əleyhi və səlləmdir." Nəticədə Bunları hardan bildin? Sualın cevabına diyecektir Allah'ın gönderdiği kitabı okudum. Kur'an-ı Kerim. İman ettim. Tescil ettim ve oradan bildim. Ve bu müminler dereceleridir. Günah batağında bataklığında batan günahkar möminne tutmuş ama eğiləsi yerində, tövhid yerində, namaz yerində, tamam mı? Ta Tə en salih en kamil mehsin derecesine kimi. geçtik bu tarafa. Ve emmel fâcir bir rivayette gelen gelende ve emmel kafir, diğer rivayette gelen gelende ve emmel münafik başka rivayette munâfığa gelende feyuqal değiler ona. Men rabbuk? Rabbin kimdi? Diğer ha in ha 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 unuttu sanki unutturuldu diye bilmir. Diler alamâze kunt? Neyin üzerindeydin? He? He? He diğer. Sanki unutturuldu. Başa düşmedi sualı. Unutturuldu sual. Ve men illezî bu'ise Aranıza gönderilen o kes kim idi? Suala bak fitne. He, he in, heh. Böyle der. Sanki bilir, sanki unuttu. Cevapsa Rabbim Allah unutturuldu. Neyin üzerindeydim? İslam. Cevabı bilmedi aranıza gönderilen o kez kimdir? Allah'ın elçisi. Dördüncü suala hiç ihtiyaç kalmadı. Çünkü hiç ne bilmedi. Belki üç sual burada oldu, dört sual burada oldu. Fikir verdiniz siz. Esas odu, oradı. Senin için. Bize göre buradı. Sen bize göre Müslüman sen elhamdülillah. Tamam mı? Ama o dünyada, o sualları verilende, hansı gizimden olmaz derdin? Sualların cavabında təsbit olmuş, ilham olunmuş ilahidən. Müvəffəq olunmuş mömmələr arasında nə qədər gürahımız olsa belə. Yoxsa bu suallar qadağan edilmiş, unuturulmuş kəslər arasında. Təbii ki, birincisi. Ona görə nəticə olmalıdır əsas. Bu etibarla sən qəbir dünyanı, bərzəx dünyanı hazırla, axirət dünyanı da təmir elə. Necə bizdən də bu tələb olunur. Ora hazırlaş. Bəli, sən bir nə mənim sərmən qardaşımsan. Mən deməyəcəm ki, bu İslamın yanında fasik kələbəsi də şərtdir. Tamam mı? Hətta deməyəcəm ki, məsəl üçün, yəni iman kəlməsi burada, məsəl üçün fuqahanın dilində fasiq el-muslim kəlməsi ilə təbdil edirəm. Onu da deməyəcəm. Yəni amma sən özün bir axirət dünyana tədərkür. Yəni axirətini təmir elə. Gecə tez baş verəcək. Heç kim zəmin durmur. Bu qəbətdən çıxıb sağ evə çatacaq yolda başma nə gələcək? Hə, aracı düşə biləcəm yoxsa avtomobil evə çatacaq və yaxsa insan özünü düşünsün. Özünü tədarük eləsin. Tamam mı? O ki, geldi gö görüşlərə, e, mülahis olaraq görüşləri təzədən müxtəsar olaraq xatırlarıram. Daha geniş təfsilat üçün e, İslam fəqhi dərslərimə qayıdın. Çox uzun orada təfsilat var və digər dərslərdə həmişə Rəşad qardaşımda izahatı var bu artda və bir digər qardaşlarında. Alimlərin bu məsələdə ixtilafı vardır. Bəzi alimlər namazı sehlankarlığ səbəbiylə, təkasülən və təhavunən, təmbelik səbəbiylə qılmayan insanları günahkar, fasik müsəlman görür. Cümhur, bu ümmumhur və bu cəmhur ulemadır. Əl-Hənəfiyyə və Şafiəiyə vel malikiye ve İmam Ahmed ibn Hanbel iki görüşten birinde. Bu cumhurun görüşüdür. İkinci görüş namazı terk eden insan dinden çıkmış olur. Dini itirmiş olur. Ve bu dinden çıkardan kabair günahlardan sayılır. Bu da Ahmed ibn Hanbel'in iki görüşten diğer görüşüdür. Bazı ülkeler bu görüşü özlerine münasip görürler. Çünki onların xalqı namaz təlimi alıb. Bağçada, məktəbdə, universitetdə, radioda, televizorda xalq namaz qılan xalqdır. Ona görə bu görüşü öz ölkələrinə racih görürlər. Xarab təklifçilər də o ölkələrdə olmayan və aləmlərin yanında olmayan, onları tanımayan qıraxdan, YouTube-dan məlumatı qoparıb elə bilər ki, bu məsələdə bütün alimlərin ittifaqı vardır. Və ittifaq deyəndə müəssirləri gəstərir və müəyyən ölkəni Halbuki meselelerin içini bilmir. Hemin ülkenin alimleri fukahanın meşhur görüşlerinden öz ülkelerine münasip olanı tercih edebilirler. Çünkü onların ülkesi tevhid ve namaz üzerindedir. Bütün halk. Saudi kimi? Orada münasip değil ki bu görüşü unutturup cumhurun görüşüne inmek. Onda insanlar arasında imanı zayıf olanlar namazı terk edecekler. Ve onlar ne çoktur. Aydındı. Biz orada yaşadık. Biz o ahvalı gördük. Biz alimlerden götürdük. Biz alimleri gördük. Onların yanında biz olduk. O sualları biz onlardan soruşurduk. Bize aydın olmayan şeyleri biz onlarda öğrenirdik. Hatta vallahi alimler gördük ki cumhurun görüşüne meyledir. Ama dil ki ülkemde bu münasip olmadığına göre ben de öz alimlerle beraber o görüşe kayıtmalıyım. Hatta bile bize alimler ders verirdi ki cumhurun görüşüne meyledirdi. Müslüman görürdü. Ama ülkesinde o fetvanın meşhur olması fesat getirir. Çünkü onun ülkesi tövhid ve namaz üzerinde de bütün halk. Hatta münafıklar namaz kılır orada. Hatta orada münafıklar namaz kılır. Çünkü namaz zamanı dükkanlar bağlanır. İş diyanır. Münafık mecbur namaz kılsın. Başa nece? Tamam mı? Ha? Bunu bilen bildi. Orada yaşayan, oradan götüren. Kıraktan olan başa düşmür. Niye alim bile keskinle danışır? Hasanlık danışır? Kafir. Naqid minel naqid. Eşidir elit. Sonra başlıyor şüpheler yaymağa. Tekvir burada yaymağa Azerbaycan'da. Tamam mı? Ona göre Şeyh Muhammed bin Salih Üthiymin'den soruşanda ki Şeyh onda ben düz baş açtım. Gedim namaz kılmayanı görende onu kafir görüm. Şeyh dedi ki amma entel ya Bukhari. Sana gelende ey Bukhari Özbek. Sen ülkende bu görüş asla tanınmır. Sizin ülkede tamam başka mezheptir. El-Hanefiyye. Ha? Ve sizde namaz öğretilmiyor insanlara. Elm yayılmıyor, cehalet vardır. Bu görüş sizde yayla ve tetbih olunabilmez. Şeyh İbn-i koymadı ona. Yani bu baş verir bu hadise, şeyhin dersinde olup. Bunu da, bunu da bize rivayet edilir şeyhin şakitleri, indiki alimler. Müeyyen mesele de şeyh yerinde diyanırdı. Yani sizin YouTube'da gördüğünüz kadir kimi değil. Meselenin içinde meseleler var. Bu aydın oldu. Bizim ülkeye uygun olan görüş Cümhurun görüşüdür. Min el Hanefiyye ve el Malikiyye ve Şafiiyye ve İmam Ahmed'in en hafif görüşü. Sahlankarlık tembellik sebebiyle namazı inkar etmemek şartıyla ona iman ederek onun boynunda farz olmasını ikrar ederekten. Sadece la tembellik, sahlankarlık sebebiyle kılmayan insan kafir yok, günahkar, fasık Müslümanlar gismindedir. Bu bizim taraftır. İndi sen gebir dünyasındasın. Esas oradır senin için. Senin için ya Abdullah oradır. Gebir dünyada hansı müteberdir? Raci olan görüş hansı bakılır orada? O halı yalnız Rabbimiz hak da alabilir. Bendenin hegiyi halını bilir. Tamam mı? İnsan bunu düşünmelidir. İnsan bunu düşünmelidir. Namaz onun dostudur gebirde. Onun enisidir, ünsiyetçisidir. On əlennə tutdu da berzah dünyasında qiyamət saatına kimi gözəllikləri göstərən gözəl bağçalara gəzdirən gözəl bir saleh dostudur nurdan. Əgər istəmirsənsə, tənha qalmaq istəyirsənsə qəbrdə, zülmətdə heç bir əns və ünsiyyətçi olan dost istəmirsənsə və qəbrin bütün zülmətlərini və əzablarını qarşılamağa hazırsansa, hazırsansə, o zaman düşməyin dəyər. Çünki sənin hər bir salih əməlin sənə qaytarılacaqdır. Rəbbimizin ona ehtiyacı olmadığı halda sənə vacib etmiş, fərz etmiş, mükəlləf etmiş, sorumlu etmişdir. Onların hər biri sənin qəbr dünyanda, ruh dünyanda səni qoruyanlardır. Əzab sağdan gələndə, əzab sağdan gələndə sağ əlinlə verdiyin sədaqə salih əmel sağdan gələn əzabı, əzabı dəf edəcəkdir. Gəbir dünyada əzab ayağından gələndə gecənin bir zülmət vaxtında sabah namazında məscidlər inşallah açılanda və gecə namazlarına məğribə işəyə getdiyin addım izləri salih əmel ayağından gələn əzabı dəf edəcəkdir. Əzab başından gələndə gecə namazları. Köksündə daşının Quran və tilavət etdiyin Quran salih əməlləri əzabı başından dəf edəcəkdir. Soldan da gələndə yendə sədaqədir niyə salih amellər. Əzab qəbrin hansı tərəfindən səni yaxalamaq istəsə, hər gördüyün salih əməl sənin dostundur. O əzabı yerinə qaytaracaqdır. Sən qəbir dünyasına hansına getmək istəyirsən? Bizə görə elhamdullah, yəni müsərmansan. Amma obur dünyanı axı uçurum edirik biz. Obur dünyanımızı nə edirik? Təmir etməliyik və insan bunu düşünməlidir. İnsan bunu düşünməlidir. Və burada onun dünyanı dünya əhkamları vardır. ve onun ahireti ehvalı vardır. Dünya ehkamlar hazattır. Tamam mı? Ve mesele biledir. Allah subhanahu aleyhi ve sellem istifa edin. Hada ve salli lehum selim aleyna Muhammed ve ala alihi ve sahbihi ecma'in.